Hakim partiyaya üzv olmamağımın hər hansı bir səbəbi yox idi. Düşünürəm ki, Xarici İşlər Nazirinin, Müdafiə Nazirinin bir tərəf olması lazımdır. Çünki bunlar güclü blokdur. Doğru Xəbər Azərbaycan bildirir ki, bu sözləri keçmiş Xarici İşlər Naziri Elmar Məmmədyarov Moderna saytına müsahibəsində deyib. Ex-nazir Xarici İşlər Nazirliyi rəhbərləri ilə münasibəti barədə danışıb. Yavaş-yavaş aşağıya doğru getdi. Amma yazışdığım nazirlər var. Tez-tez Lavrovla, Mövlud Çavuşoğlu ilə danışırıq. Macaristanın Xarici İşlər Nazirinin başçısı hər dəfə mənə təbriklər göndərir, Qazaxıstanın keçmiş naziri ilə zəngləşirik. Amma bu aralar mənimlə daha çox əlaqə saxlayanlar jurnalistlərdir. Lavrovla çox danışırıq. Axırıncı dəfə Rusiyada terror hadisəsi olanda başsağlığı göndərdim, o da məmnuniyyətlə qəbul etdi. Biz danışmışıq ki, Moskvaya geçsəm mesaj göndərim, ən azı bir çay içək. Amma 4 ildə hələ Moskvaya getməmişəm. Bu yaxınlarda bir tədbirlə bağlı getməyi planlaşdırıram. Elmar Məmmədyarov övladlarının illər əvvəl New Yorkda iki bahalı mənzil alması ilə bağlı xəbərə münasibət bildirib. Onu deyən şəxslər bilmir ki, Amerika bank sistemi necə işləyir, hansı bankla əməliyyat etmişəm, yazışmalarım hamısı var. Evdə bununla bağlı 5 kilograma yaxın sənəd var, hamısını saxlayıram, ona görə də mən rahatam. Bu mənə qarşı kampaniya idi, özü də bilirəm ki, bunun arxasında kim dayanırdı. Amma bu böhtanların heç biri mənə dəymir, mən elə şeylərə fikir vermirəm. Mənim yazıq gəlinimi erməni eləmişdilər. Atası italyan, anası irlandiyalı, özü isə amerikandı. Başa düşmürdü, deyirdi ki, mənim üstümə niyə düşüblər deyə Elmar Məmmədyarov bildirib.